Paytaxtın Nizami rayonu Babək prospektində məcburi köçkünlərin məskunlaşdığı binada yanğın baş verib. Zərər çəkənlər var. Azərsu tikinti xəstəxanasının korpusunda qeydə alınan hadisəyə ilkin ehtimal kimi elektrik naqillərində yaranan qısa qapanma səbəb göstərilir. Bina sakinlərindən bir nəfər isə tüstüdən boğulmasın deyə özünü üçüncü mərtəbədən bura atıb. Bina sakinini təcili tibbi yardım vasitəsilə xəstəxanaya yerləşdiriblər. Yanğın zamanı ümumilikdə 5 nəfər zərər çəkib. Tüstüdən zəhərlənən 3 sakinə xəstəxanada ilkin tibbi yardım göstərildikdən sonra onlar evə buraxılıblar. Bir qadın isə başından və üzündən yanıq xəsarətlər alıb. Ürək gələndə gördüm, tüstü bizim pəncərə tərəfdə. Mənim ürək gördüm ki, yatıb da uşağım evdə. Tutdular məni ki, getmə də, quta yanıb, yanacaq, sən nə yandırırsın? Mən getdim, girdim içəri. Mən girəndə, elə bir həmin, məndən bir qapı bəri olan qorşunun toxundan alışmışdı. Hadisə yerinə gələn qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev yanğından ziyan görən mənzillərə baxış keçirdi. Fəsadların aradan qaldırılması ilə bağlı sakinlərlə söhbət etdi. Məcburi köçkünlərin iradlarını dinləyən Rövşən Rızayev bildirdi ki, məsələ komitənin qərarından sonra həllini tapacaq. Biz burada deyilənlərlə deyil, komitənin siyasətinə uyğun bir cəmaat ora köçüdəcəyik. Bunu hamı da bilməlidir. Komitənin işinə müdaxilə eləmək köçkünlər tərəfindən özləri, özlərinin işini körüyürlər. Onlar haqqında mən deyil, ölkə prezidenti, ölkənin birinci vitsi prezidenti Mehriban xanım gündəlik fəaliyyətlərində düşünürlər. Biz sadəcə icraçıyıq, icra ilə də məşğuluq. Daha sonra hadisə yerinə Başnazirin müavini Əli Əhmədov da gəldi. Yaşayış binasının təhlükəsizliyindən danışan Başnazirin müavini qeyd etdi ki, yanğın olan binada məskunlaşmış sakinlər mərhəlili şəkildə müvəqqəti yaşayış yerlərinə köçürüləcəklər. Təhlükəsizliklə əlaqədar problemlər mövcuddur. Bir çıxışı var, 23 ailə burada yaşayır. Bildik ki, müvəqqəti olaraq yerləşdiriləcəklər və məsələ araşdırılana qədər, hansı daha tədbirləri görmək mümkündür o qərar qəbul olunana qədər ilk növbədə təcili ehtiyac demək olan, ehtiyacı olan məsələ ondan ibarət ki, bu insanlar, bu ailələr, bu uşaqlar var, onların içərisində yaşlılar var, onlar müvəqqəti yaşayış yerləri ilə təmin edilsinlər, yerləşdirilsinlər. İsmail Əmirli, Rüfət Əliyev, Lider TV.